Dedim Akşin, Fatih nefesle döyük tokumasaydı su var. Oxumasaydılar, hər əsə öz yoluna gələcəkdir. Mən nə bilim, nəyini edəcəkdir. Yaxşı, mən onların yerinə zəhmət edəmərəm. Nəfəs ilk dəfə, Akşinlə yox, mənimlə duet oxusaydı. Mənimlə yəqin ki, duet oxumayacaqdı. Çünki nə mən təklif eləyəcəkdim, nə də oxuyacaqdı. Yox, elə bir şərait yarandı. Birdən elədi. Yəni, o dönəmdə mən təklif eləmək niyyətim olsaydı, eləyərdim. Tamam, yox. Mən nəfəsi yeri gələndə Akşindən da qabaq tanımışam. Yəni, ürəyim istəsəydi, təklif eləyərdim. Yaxşı, Şəbnəm Tovuzluya sən təklif eləmişsən duet oxumağı, yoxsa o da sən? Şəbnəm Tovuzluya mən onda Nail Naiboğlu ilə çalışırdıq, bir yerdə işləyirdik. Nail Naiboğlunun layihəsi idi, o təklif elədi ki, duet olsun, mən də dedim, təklif elə oxuyaq, fərq eləm. Yaxşı, onda nəfəs Tərlan Novxanı ilə duet oxusaydı, Akşinlə məşhur olduğu qədər məşhur olacaq, yoxsa yox? Elə adamların nəfəsini də alacağını sağ eləsin, obrisini də, bubrisini də. Yəni, mən hərdən elə şeylər var ki, onu layiq görmürəm özümdə. Ki, yəni, mən o adamla duet oxuyum. Söhbət nədənsə gedmir, insanlıqdır, şəxsiyyətdir, bu məsələdən gedmir. Baxıram ki, mənim, məsəl üçün, cizgimdə, mənim gördüyüm hansısa bir işdə o adam ora uyğun deyilsə, niyə mən onunla duet oxumalıyam? Mənim üçün duet oxuyan adam həqiqi bir peşəkar sənətkar olmalıdır. Ola bilər, o qədər populyar olmaya bilər, var. Elə xanımlar var ki, onlarla duet oxumuşam. Elə sənətlər də zəifdir. Yox, adlarını çəkməyəcəm. Ümumiyyətlə, kimlərlə duet oxumuşam? Neçə nəfərlə duet oxumuşam? Çox, bir 5-6 nəfərlə oxumuşam. Elə xanımlar var ki, onların arasında bu bir sifariş olub. Sifariş olub ki, belə bir duet oxuyun. Nəfəs üstündən bir danışmağınız da yəqin ki, bir mesajdır. Yox, nəfəsə görə demirəm onu. Yəni, mən istəsəydim nəfəsə təklif eləyərdim ki, gəl duet oxuyaq. Bu günləri nəzərimdə yox. Nəfəs sənəti zəif Allah, sənət başqa şeydir, yəni nəfəs... Yox, yəni danışdınız ki... Yəni, mən nəfəsin özünə, oxuduğum mahnılara hansısa qabağıma çıxa bilər, dinləyə bilərəm, bəlkə mahnı da xoşuma gələ bilər, söhbət ondan gedmir. Amma sənətdən danışırıqsa, nə bilim, mənim üçün sənət, yəni sənətkarlar var da, yəni onların yanında nəfəs, yəni dünən gələn, təki böyüsün sənətdə olsun, onlar qədər böyük bir sənətkar. Öyrənsin, yaxşı bir sənətkar olsun. Yox. Bax, sənət başqa şeydir demək, nə demək istəyirsən bu cümləni deyəndə, sənət başqa şeydir? Sənət başqa şeydir demək istədiyim olur ki, ümumiyyətlə, mən kimdənsə danışmağı sevmirəm. Tamam. Yəni, burada əgər mövzu nəfəsdirsə, Allah canını sağ eləsin, uğurları bol olsun, onu arzulayıram. Yəni, daha böyük peşəkar sənətkarlar var. Yox, bax, mənə bir sizlə maraqlıdır. Yəni, mənim üçün onun sənəti o deyil ki, mən onun sənətindən qədər. Bax, yəni, Nigar Şabanova. Bir dəqiqə, Nigar Şabanova hara nəfəs hara, yəni sənətdən danışırıqsa. Yəni, Nigar hara, Şəbnəm... Yəni, Şəbnəm Tovuzlu hara, nəfəs hara deyə bilirik? Əlbəttə ki, Şəbnəm mənim üçün nəfəsdən sənətdə böyüdür. Yox, qardaş, bir dənə çox üzr istəyirəm. Hə. Yəni elə şeylər var ki, onları qarışdırmaq mümkün ola bilər, dərd ola bilər, ola bilər, sevilə bilər, amma sənət başqa şeydir, o nöqtədən deyil. Bəli, bayaq mənə ağayıb belə bir söz dedi, indi təvəzzükarlıq elədi, təvəzzükarlıq etmədi, fərq yoxdur. Dün dedi ki, o toylar kralın vaxtında sənət baxımından məndən gücdə oxuyan da vardı, əflatından da gücdə oxuyan vardı, amma bir dənə qulaq asın zəhmət olsun. İnsan təvəzzükarlığı da əlbəttə. Yox, bir dənə qulaq asın mənə. Amma dedi ki, tamaşaçılar bizi seçdi, bizə səs verdi və o yarışın böyük rəqəmlərlə qalibi, böyük fərqlə rəqəmləri ilə qalibi Manaf Ağayev oldu. Burada mən rahatlıqla söylədim ki, bu adı ona kimsə vermədi. Cəmaat, xalq sevdi, verdi. Tamam. Bugün, qardaş. Bəli. Bugün. Bəli. Kim, hansı formada fərqi yoxdur. Adam mahnı oxuyur. Oxuduğu mahnı 41 milyon izlənilir. Tamam. Nəfəsə. Bəli. 41 milyon. Bax, bugün məhz açıb ona baxmışam. 41 milyon... Onun uğurudur. Bəli, yox, bir dənə qoyarsın. Onun şansıdır, sevilməsidir. Artıq bu yerdə... Nigar Şabanovanın sənəti, nə bilim, Şəbnəm Tovuzlunun sənəti, nəfəs, onlara çatmağa çox var. Əvvəla, mənim qardaşım, mən bir meyxan deyənəm. Ay, Tərlan, qoy, bir dənə fikrimi bildirim. Bir dənə, bir dənə, xaş eləm. Bir dənə, bir dəqiqə gözləyin, xaş eləm. Yox, əsla, biz, ümumiyyətlə, sənin duet oxuduğun adam idi deyə Nigar Şabanovanın adını çəkdik. Yoxla, əsla Nigar Şabanovanın adını nəfəslə bir yerdə çəkmək. Bir dənə xilaş edəm, dinlətlər. Heç vaxt, bax, bərabər nə Aysel, nə mən çəkmərik. Niyə? Çünki hər birinin ayrıca
sənət kütləsi var. Nigar Şabanov var. Çox böyük sənətkardır. Deyə bilərik, gənc ifaçı olsa da, gənc olsa da. Respublikanın əməkdar artistidir. Səsi var da bu adam. Hə, sən bugün nə nəfəs özünə sənətkar demir, nə də sən ona sənətkar demirsən. Bu başqa məsələdir. Amma adamı... Çevirin. Çox istəyirlər, adam reytinglidir. Yox, bir sən necə deyir? Mən nə deməkisən, nə deməliyəm mən başlamıram? Yox, sadəcə olaraq, yox, mən demirəm ki, bak, mən yanaşmanın düzgün olmadığını Allah deyirəm. Allah canlığa sağ eləsin, uğurları bol olsun. Mən onun bu yumsa Tərlan nəfəsindən duyu toxmaq istəməz? Valla istəmirəm. Dedi, istəmirəm da. Yəni, mənim üçün... Yəni nəfəs, yəni, nəfəs təklif eləsə, yox deyəcəksən? Çox güman ki, yəni yox deməsəm, yəni yox deyib qəlbini qırmayacam təbii ki. Hə deyib oxuyacaqsan? Baxdım, yoxdur deyəcək. Ən azından deyəcəm ki, müəyyən bir müddətdən sonra. Da bildi də, yeşdir. Hə də yox demək. Qardaş, mən yəni, mənim nəzərimdə, mənim qardaşım, bizdən necədir? Zövqlər müxtəlifdir. Nəfəs bizim tanıdığımız, münasibətimiz, dostumuz, sənət yoldaşımızdır. Bir-birimizə də hörmətimiz, izzətimiz var. O ki, qaldı duet oxumaq məsələsinə, bu zövq məsələsidir. Tamam. Mənim zövqümdə deyil, məsəl üçün, onunla nəsə oxuyum. Şabanovadan sonra, ümumiyyətlə, duet oxuyacaqsa, yoxsa heç kimdən oxumayacaqsa? Yox, oxumayacaq. Bak, düşün, mənim məsəl üçün, gənc xanım, bir dənə üz istəyirəm, gənc xanım müğənnilərdən bu günlərdə planda var birini xanımla duet oxumağımız. Əslində, o xanım da populyar müğənnidir. Sadəcə, biraz gəncdir. Sənəti də var, istedadı da var. Bu yaxın zamanlarda onunla oxuyacağım duet çıxacaq. İnşallah görəcəksiniz ki, ən azından o adını çəkdiklərinizdən geri deyil. İrəlidir, yəni Nigar Şabanovadan o deyə toxusan. Nigardan getmir. Xahiş edirəm, Nigarın adını çəkdik. Mən qalma salma.